Salam. Axşamınız xeyir dostlar. Necəsiniz? Nəhayət o gün gəldi, çıxdı. Artıq Anar Beauty Trendyolun vasitəsilə Azərbaycana çatdırma edir. Və hələ sifariş etməmisinizsə tələsin. Dekabr ayından bu yana deyirəm ki, açılacaq, açılacaq. Artıq o gün bu gün. Yəni bu möhtəşəm gündə artıq Azərbaycan akkauntundan girib Anar Beauty yazırsınız Trendyolda və çıxır. Əslində çox qürur verici bir andır ki, məhz Made in Azərbaycan, başqa Made in başqa ölkə yazılır, amma qurucusu və məhz ideya müəllifi, hər şey Azərbaycana məxsusdur deyə və Türkiyə adları da Azərbaycan adları olduğuna görə çox qürur verici andır. İndi sizə unpacking edəcəm ki, görəsiniz necə möhtəşəmdir. İlk növbədə qutusundan demək istəyirəm. Görün necə keyfiyyətli şəkildə qutusu var. Yəni mən bu şeylərə çox önəm verdiyim üçün mütləq və mütləq koruyucusu olacaq. Və inanın mənə, rəng palitrası o qədər gözəl palitrası var ki, əziz və dəyərli Azərbaycanın vizajistları, bunu siz hiss etməlisiniz və görməlisiniz. İndi sizə göstərəcəm, yəni keyfiyyət necə önəmlidir. Mütləq və mütləq Anar Beauty 18 Royal Seduction of o həyəcanlıyam. Bir sözlə həyəcanlıyam, çünki çox sevinirəm ki, belə bir markam var və burada açığım var, onu göstərim. Rəng olaraq biləsiz, baxın. Baxın. Elementar olaraq bu rəngi götür. Görürsüz necə parıldayır. Gəlin bax bu rəngi götürək. Keyfiyyətə baxın bir dənə. Xameleonu götürək. Rose Gold. Yəni bunun keyfiyyətini toxunanda siz hələ ağa baxın. Ağ rəngə baxın hələ. Bu mənim favorilərimdən biridir. Bu qədər. Link bütün mənim sosial şəbəkələrimin səhifəsində, şapkasındadır. Instagramda, TikTokda, Facebookda, nə bilim saytımda Trendyol'a daxil olursunuz. Anar Beauty yazan kimi çıxır. Tələsin, sizi sevirəm.